baxacağıq. Əziz və hörmətli Azərbaycan Respublikasının Prezidenti, əziz və hörmətli nazirlər, baxın görün Azərbaycanda, Naftalan şəhərində görün nə əti verilir, zəhərli it ətidir, dan ətidir, nə ətidir, mən görün millətimizin necə düşmənləri var. Hörmətli nümayəndələr, icra hakimiyyəti, Göranbay Baytarlıq, polis şöbəsinin nümayəndələri də buradadır. Dövlətin qeyrətli oğulları gəlib, mənim xahişimlə, mənim şikayətimlə və mənim kimi də başqa anabacılarım. Mən görün nə zülümdəyəm, mən ailəlikcə deyirəm ki, 2400 manat mənə prezidentim tərəfindən, nazirim tərəfindən pul ayrılıb, deməli sahibkar, Nüvəcəl Naftalanın sahibi, atası, deməli yəsi Elşən müəllim, oğlu Qoca müəllim deyir ki, mən bir illəm, hara əlini qəlbidir, get qoy. Bilmirəm, görəm boyun icra başçısı bacanağıdır, yoxsa kim arxeyindir, bunun krişası generaldır, nədir? Aidiyyət olmayan şeyləri də aydınlıq gətirəcəyik. Mən onda görəsən ki, nətər olanam. Canımı qoymuşam bu torpaqda, mən sən də qoymuşam. O demək diyor ki, biz polisimizi, millətimizi əzməliyik. Çəkinmə, xalqın düşməni diyorsan, ey qardaş, ey qardaş, xalqın düşməni sən niyə elə qorxsan ki? Bir dəqiqə. Bak görürsünüz, qeyrətli oğullardır. Xocalıda canını qoyan oğlanlar var. Boyuna qurban olduğum polisim var. Allah mənim polisimin xalqımın qabağında ölçsün. Bu da mənəm. İranda millətçi çıxışıma görə hörmətli prezidentin baş prokurorunun nazirim. Mən belə bir insanam, mən görün, xalqım görün. Bax inanmırlar mənə. Baxın, xahiş edirəm bunu aydınlıq gətirin. Xahiş edirəm. Bu nə oldu? Mən belə tansam arvad təpəmə vurar o əti, üzr istəyirəm ifadəmə görə. Təşəkkür edirəm.